Hörmətli izləyicilər, bugün sizə Qəbələdə Zarağan kəndində magistral yolun kənarında, aeroport yolun kənarında demək, həyat evi təklif edəcəm. Bu ev Zarağan kəndinin, Zarağan qəsəbəsinin mərkəzində, Bazarstor marketin yanındadır, qarşısından yol keçir, magistral yolluq aeroport yoludur. Qəbələnin mərkəzində 5 kilometrdir buradan məsafə. Həmin bu evin, gördüyünüz qarşıdakı evin yolu da buradandır. Birbaşa magistral yola çıxışı var. Ev 4 sot sahədə inşa olunubdur. Yeni inşadır. Ev yarı tikilidir, tam hazır deyil. Buradan göründüyü kimi yola məsafə var. Ev biraz içərdədir. Dört sot ərazidə ətrafı hasarlanıb. Biz demək evin kommunal xəttlərlə işıq çəkilibdir. Ev 2 mərtəbəlidir. Gördüyünüz kimi böyük pəncərələr, panorama pəncərələr, seyf qapı, cüt qatdaşdan işlənibdir. Ətraflı məlumat olmaq üçün aşağıda qoyduğumuz nömrələrə zəng vura bilərsiniz. Bir də kanala abunə olub bəyənmə düyməsində basa bilərsiniz.